izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizinle qol şırniyatının pişirilmesi kaydasını çekip bölüşmek istəyirəm. Bunun için 2 stekan yarım un götürürük. 1 çay kaşığı şeker tozu, 1 qabartma tozu, 1 vanilin, 1 çimdik tuz əlavə edirik və onu karıştırırıq. 150 gram götürdüyümüz yağı yumuşak şəkildə əlavə edirik və unla karıştırırıq. Sonra bir oyuq hazırlayıb və bura bir yumurtanı əlavə edirik. 2 xörək qaşığı qatıq da əlavə edirik və karıştırırıq. Baxın, belə bir şəkildə xəmirimiz alındı və xəmiri yarım saat ərzində soyducuda gözlədirik. Əziz izləyicilərimiz, soyducudan xəmiri çıxardırıq və kiçik kürələr şəklində hazırlayırıq. Kürələri hazırladıqdan sonra formamızı götürürük. Formamızı yağlamağa ehtiyac yoxdur, çünki xəmirimiz yağlıdır. Kürələri yerləşdiririk. Və bunu bastıqdan sonra qazın üzərində pişirəcəyik. Əziz izləyicilərimiz, artıq demək olar ki, şirniyyatımız hazırdır. İndi görürsünüz, içi də pişmişdir. Üstü də baxın, bu şəkildə pişir. Biz qaynadılmış, qatılaşdırılmış süd götürürük və qoz ləpəsi. Qatılaşdırılmış südlə formanın içini doldururuq. Kim istəsə zövqə görə qoz əlavə edə bilər, istəsə əlavə etməyə də bilər. Baxın, bu şəkildə görürsünüz. Şirniyyatımız hazır oldu. Əziz izləyicilərimiz, artıq şirniyyatımız hazırdır. Siz de pişirib afiyetle yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın.